Salam uşaqlar. Burada deməli 7 iyun tarixində keçirilən biologiyanın blok imtahan sualında həmin 30-cu sual bu blastomer söhbəti biraz tərəddüd doğuran məsələlərdən biri oldu. Amma bunun belə məntiqi artıq yəni tamamilə aydın oldu mənə və indi mən sizə onu izah eləyəcəm ki, niyə orada cavab, yəni aydın olmayanlar üçün təbii ki də, niyə orada cavab, yəni 2 çıxdı. Sualımız belə idi ki, bu əkizlər minimum neçə blastomerin bölünməsi nəticəsində əmələ gəlmişdir. 30-cu sualı izah eləyirəm sizə. İndi ona baxacaq. Deməli, 3 dənə eyni yumurta əkizimiz var. Biz bilirik ki, nə qədər yumurta əkizləri, eyni yumurta əkizləri olursa olsun, onların hər birində təkcə bir dənə ziqotdan yaranırlar. Elə deyil. Yəni, istəyir 10 dənə uşaq olsun, istəyir 15 olsun, hamısı əgər eyni yumurta əkizidirsə, bir dənə ziqotdan yaranacaqdır. Bizim bir dənə ziqotumuz var. Bu bir dənə ziqot ilk öncə 2 dənə blastomeri bölünəcəkdir. Bu birinci blastomer, bu da ikinci blastomer. Bu blastomerlər əslində bir-birinə yapışıqdır. Aydındır? Yəni təbii ki də bir dənə ziqotdur. Bu bölündü, 2 dənə əmələ gətirdi. Biri bu, biri bu. Əgər ki biz bunu 2-də saxlasaydıq, o zaman maksimum 2 dənə eyni yumurta əkizi əmələ gələcəkdi. Yəni, əgər ki, normalda bu 2 dənə blastomerin özü belə bir dənə rüşeyn verməlidir, bir dənə uşaq əmələ gətirir. Amma bəzən elə olur ki, əkiz uşaqlar yarananda bu blastomerin özü bölünür, yəni 2 yerə bölünür. Tutaq ki, bu 2 yerə bölünəcək, biri belə olacaq, biri də belə olacaq. Bu zaman bu bir dənə əkiz uşaq verəcək, bu da başqa bir əkiz uşaq verəcək. 2 eyni yumurta əkizi olacaqdır. Söhbət ancaq eyni yumurta əkizlərindən gedir. Onlarda belə olur. Və bunlar maksimum elə 2 dənə eyni yumurta əkizi, minimumda bir dənə yəni ki uşaq əmələ gətirər. Maksimum 2 uşaq, o da eyni yumurta əkizi, minimumda 1 uşaq əmələ gətirər. Amma bizə 3 dənə eyni yumurta əkizi lazımdır. Ona görə bu blastomerlər yenidən bölünəcəkdir. 4 dənə blastomer əmələ gətirəcəkdir. Elə yenə də 4 dənə blastomerin hər biri, çünki bir dənə ziqot 4 yerə bölünür bu səfərdə. Bayaq 2 yerə bölünmüşdü. İndi də 4 yerə bölünür. Bu 4 dənə blastomerdən 3 dənə uşaq necə əmələ gəlir? Normalda əgər bu əkiz uşaqlar olmasaydı, bir dənə uşaq əmələ gəlsəydi, 4 dənə bu belə deyək də 4 yerə bölünən ziqotun özündən də, yəni 4 dənə blastomerdən bir uşaq da əmələ gələ bilərdi. Yapışıq vəziyyətdə də. Əgər bir-birindən ayrılmasaydı. Amma bunlar bir-birindən ayrılan zaman isə, bax, necə ayrılmalıdır ki, 3 dənə uşaq əmələ gətirsin. Bax, bunun biri tutaq ki, ayrıldı. Bu birinci uşaq. Yəni, 4 dənəsinin bir tərəfi, bir qolu qopdu. Bu birinci uşaq. Sonra fərz edək ki, bu tərəfdə qopdu. Bu da olacaqdır ikinci uşaq. İkinci uşaq. 2 uşaq var artıq. İndi isə bunları biz nəzərə alsaq, bu hissəni. Bunların ikisi də bir yerdə qopmalıdır ki, 3 dənə əmələ gətirsin. Bu da üçüncü. Yəni ki, burada bu formada bölünmə gedərsə, bu zaman 4 dənə blastomerdən 3 dənə belə deyək, eyni yumurta əkizi əmələ gələ bilər. Bunun yəni əsas məntiqi bu formada olmalıdır. Əgər ki, nə isə başa düşmədinizsə, yenə şərhlərə yaza bilərsiniz, mən onu sizə izah eləyəcəm.